Mən də demək olar ki, Qarabağ çempionu bu il. Belə oyunlar olur ki, bizim də Sumqayıt məntirdiyimiz xalada məlub olduğumuz yerə belə oyunlar olacaq ki, biz də xaritəyəcə qarşıdakı oyunlarda. Onun görə indidən danışmaq tezcə gələr, elə bir komanda yoxdur Qarabağın qarşısına çıxsın. Çalışacaq gələn oyunda xal itirin. Ve Tottenham'dan oyunda bugünkü hesab olmasa da bugünkü üst xal ola bilərmi Tottenham'dan oyunda? Buna ümid edirik, buna inşallah deyirik ki, istədiyimiz əksəni qazanırıq. Oyundur, Tottenham'da bura gələr qələbə üçün, biz də qələbə üçün meydana çıxacaq. Yəni, hər iki komandanın şansı var. Hər bir komandaya qarşı yenə deyirəm oynamaq olar, ona görə də ayın 26-cı çətin bir oyun. Amma etiraf edək ki, Tottenham işini, qruptan çıxmaq işini həll edib bura gəlsə, daha asan olardı onlar qarşı oynamaq. Yəni onlar oyuna o qədər də məncə ciddi oyuna fikir verməzdi. Elə düşünürsən? Daha asan, yəni xaricə elə bir komanda yoxdur. Qruptan çıxmağı təmin edəsə belə yenə gəlib, elə komandalarla 4-5 fərq bölgəsində qalib gəlirlər ki, yəni onlarda belə bir şey yoxdur. Yəni onlar qruptan çıxsaydı da, çıxmasaydı da, hal-hazırda Bakı ayın 26-cı qələbə üçün gələcək. Olur, var, var.